Britaniyanın Milli Cinayət Agentliyi Zamirə Hadiyevanı Ulton Stirdəki 15 milyon funtluq, yəni 19,12 milyon dollarlıq evi və 5 şirdəki milyonlarla funtluq qof klubunu Əli Cahangir Hadiyevin Azərbaycandakı Dövlət Bankından oğurladığı pullarla almaqda ittiham edib. Cahangir Hadiyev o zamandan bəri Bakıda həbsdədir. Britaniyanın Standart qəzeti yazır ki, Zamirə Hadiyevaya qarşı 2018-ci ildə Britaniyanın ilk izah edilməmiş sərvət orderini çıxaran Milli Cinayət Agentliyi indi sözgədən iki mülkü müsadirəyə çalışır. Bildirilir ki, məhkəmə qarşısına çıxan Zamirə Hadiyeva həyat yoldaşı Cahangir Hadiyev haqqında danışıb. Danışıqdan sonra mən bunun oğurlanması ilə bağlı məsələni sizin diqqətinizə çatdırım. Amma orada bir məqam mənim diqqətimi cəlb elədi deyən, ona görə istədim ki, həmin məqamı sizin diqqətinizə çatdıram dostlar. Çox xanım Zamirə Hadiyeva çox ciddi bir məsələnin üstünü açır. Deyir ki, mənim gözümdə o məni sevən və qarşısında gözəl gələcək olan uğurlu sahibkar idi. Zamirə Hadiyeva 1997-ci ildə evliliklə nəticələnən sevgilərindən söz açarkən belə deyib və əlavə edib. Heç kim, heç vaxt onun zəngin olması faktını sorğulamayıb. Onun geniş biznes maraqlarını nəzərə alanda heç kim də bunun onun banki fəaliyyəti üstə düşmədiyini düşünməyib. O, ərinin illərlə sədr olduğu Azərbaycan Beynəlxalq Bankından siyasi gərəkçələrlə pul oğurlamaqda suslandığı və bu suslamaların saxta olduğunu iddia edir. Mənim ərimin vəzifəsindən uzaqlaşdırılaraq sərvətini ələ keçirmək məqsədi ilə siyasi addımların qurbanı olduğunu düşünürəm. Əvvəla, Cahangir Hadiyev təmiz oğlandı, yoxsa kirli oğlandı? Yəni, qazancın varsa, vergin də var. Vergin verəndə ümumi qazanc məbləq görsənir üstə. Məsələn, tutam ki, 100 milyon pul qazanmışam, bunu 18 milyonu vermişəm, əlavə dəyər vergisi kimi vermişəm, gedibdir. Hələ mən gəlir, mənfəət vergidə bula demirəm. Tamam ki, mənim 72 milyon pulum qalıb. Açıqlamasını ver, hər kəs inansın buna. O namuslu adamı və uzun zamandan bəri reputasiyası olan bankir idi. Azərbaycan Beynəlxalq Bankı peşəkar zəsinə və böyük uğurla idarə edilirdi və tanınırdı. Ərinin biznes fəaliyyətindən danışan Hadiyev deyib ki, 1990-cı illərdə tanış olduqları zaman onun sərvətinin mənbəyini sorğulamayıb və bankçılıq kariyerasına çək-çevir etməyib. Ancaq Cahangir Hadiyev kommunistlər döneminin qadağaları götürüləndən sonra öz biznes bacarıqlarından yararlanaraq xaricdən ev əşyaları gətirməklə pul qazanan uğurlu sahibkar olub. Zamirə xanım daha sonra deyir, mən bu məsələni sizin diqqətinizə çatdıracağım dostlar. Zamirə xanım Yüksək Məhkəmənin İclasındakı ifadəsində daha öncə dediklərini təkrarlayıb və iddiamları rədd edib. Son dərəcə çevik ərinin sözü gedən evi və qof klubunu Azərbaycanda daha öncə mövcud olan vəhşi qərb şərtlərində qazandığı qanunu pullarla aldığını iddia edir. Zamirə Hadiyevə öz keçmişindən söz açıb. 2005-ci ildə Tükürpədən oğurlanmasından öncə fikir verin, dostlar. Burada bir məqama baxın. Çox ciddi bir məqam var burada. Ona görə bugün Azərbaycan hökuməti bu vəziyyətdədir. 2005-ci ildə Türk ürpədən oğurlanmasından öncə Rus dili və ədəbiyyatdan dərs deyən dilçi müəllim olduğunu söyləyib. Yəni, mən qaçırılana qədər müəllim idim. Özdə maraqlar, Rus dili ədəbiyyatdan dərs deyirdim. Oğurlandığı zaman ölümlə hədələndiyini və bu yüzdən qorxduğunu, güvənliyi üçün Londona köçməyə məcbur qaldığını deyib. Bunlarda bilirsiniz nə qədər materiallar var. Bilirsiniz nə qədər materiallar var. Bu atılsa kimlərin kəllələrə gedəcək. Amma açmırlar. Zamirə Hadiyevanın sözlərinə görə, avtomobilinə sarı gedərkən, onu arxadan tutan 3 kişi yaxınlıqdakı maşına basıb,
O bu zaman özünü müdafiə etmək üçün çabaladığını deyib. Onlar mənim maşının döşəməsinə yıxdılar. Başıma da çanta yaxud nəsə keçirtdilər. Yola düşməzdən öncə qollarımı qandalladılar, deyə Hacıyeva bildirib. O daha sonra deyib ki, heç nəyi görmürdü, amma eşidirdi. Bir qədər keçəndən sonra dayandıq və məni bir maşından başqasına mindirdilər. İkinci maşının arxasına yerləşdirmişdilər. O çanta da hələ başımın üstündə idi. Yəni, meşok keçirtmişmişdi, bu çatan çanta deyir. Başıma nəsə dirədilər. Bunun silah olduğunu düşündüm. Dedilər, sadəcə otur və tərpənmə. Çox qorxmuşdum. Bu adamların kim olduğunu, yaxud hara getdiyimi bilmirdim. Bilmirdim, ərimi və uşaqlarımı bir daha görə biləcəyəmmi? Məni Bakının kənarında bir yerə gətirdilər. Bir binanın zirzəmisinin altındakı eni və uzunu 1,5 metr olan otağa qoydular. İngilis məhkəməsində Bangir arvadının çıxışıdır, dostlar. Otaq o qədər balaca idi ki, yəni bir kvadratlıq otaq olub, görünən budur. 1,5 metr eni, 1 metrə, təbii ilə kvadrat yarımlıq bir yer olub, balaca. O qədər balaca idi ki, nə ayaq üstə dura, nə də uzana bilirdim. Bu deşikdə 28 gün keçirtdim. Həmin yerdə 28 gün bir qadını oğurluyurlar, aparırlar və görün bunlar nə qədər qan içən, qan istəyirdilər ki, bu bir qadındır ən azından. Bunu normal bir yerdə də saxlaya bilərdilər. Yeməni, içməni, filan şeyləri verə bilərdilər. Hə, ərindən pul tələb edirdinsə, eləyərdim, problem yoxdur. Amma aparıb, həm də bunun xanımına işgəncə veriblər. 28 gün orada qalmaq nə deməkdir, dostlar? Bir balaca yerdə nə yata bilirəm, nə yaxıda dura bilirəm. Qapı daim kilitli olurdu. Və mənim də qapıdakı qapıdan danışırdılar. Tuvaleti də yox idi. Yəni, ayaq yolusu yox idi. Yalnız zibilxanada tas, vedrə və küçük deşik olan şılan kimi borudan gələn soyuq su vardı. Məni tutanlar gündə bir dəfə o qapıdan mənə yemək verirdilər. İşıq günü 24 saatini yanırdı. Təkcə qapağı açanda işığı söndürürdülər. Yəni, kiçik bir qapaq olub orada. Fertuşka olub gördünür oradan. Üzlərini görə bilmirdim. Həmişə ucadan musiqi çalınırdı. Elə bilirdim ki, mənə işgəncə verilir. Tezliklə zaman hissimi itirdim. Və həftənin hansı günü, hətta gecə yoxsa gündüz olduğunu da bilmədim. Orada saxlandığım zaman məni tutanlar ərimdən pul qobarmağa çalışdılar. Və mənə dedilər ki, o razı olmasa, məni öldürəcəklər. Hacıyeva deyir ki, bu işgəncəyə Azərbaycan Milli Təhlükəsiz Nazirliyinin silahlı əməliyyatı nəticəsində sol qoyuldu. Həmin əməliyyatda onu tutanlardan biri saxlanıldığı yerin kənarında öldürüldü. Hacıyeva deyir ki, onun oğurlanması, ərindən pul qoparılması zəhdlərinin başlanıcığı idi. O, ərinin illərlə sədr olduğu beynəlxalq bankdan pul oğurladığını qəbul etmək istəmir. Ərinin biznes fəaliyyətindən danışan Hacıyeva deyir ki, 1990-cı illərdə tanış olduqları zaman onun sərvətinin mənbəyini bilmirəm. Hə, yox, burada deyil. O ərinin Azərbaycanda yol tikinti biznesini və Özbəkistanda pambıq emalı müəssisəsində olduğunu iddia edib. Ərinin sahibkarlıq fəaliyyəti ilə bağlı sənədlərinin olmamasını isə o vaxt Azərbaycanda belə sənədlərə ehtiyac olmaması ilə izah etməyə çalışıb. Milli Cinayət Agentliyinin hüquqşünası Jonathan Hall məhkəməyə bildirib ki, Hacıyeva sözü gedən evi və qolf klubunu almaq üçün istifadə etdiyi pulun mənbəyi haqqında məlumatı gizlədir. O, xanım Hacıyevanı vəkillərinin Bakıda həbsxanada olan əri ilə əlaqə yaradaraq ondan izahat alması üçün daha çox vaxt istəməklə məhkəmə prosesini gecikdirməkdə ittiham edir. Britaniya Yüksək Məhkəməsinin hakimi Sayın Hacıyevanın məhkəməyə dəlil təqdim edə bilməsi üçün
yekun vaxt uzatmağa razılıq verib. Ancaq o, verilən vaxt ərzində tələb olunan dəlillər gətirmədiyi halda bir daha ona bu haqqın tanınmayacağı barədə xəbərdarlıq verilib. Burada bir başqa məsələ var, dostlar. İndi mən onu, həmin yazını tapım, çox üzr istəyirəm, burada o, bu yazıda yoxdur. Amma başqa bir xəbərdə o məlumat var. Burada çox ciddi bir məqam var. Deyir ki, Hacıyeva bildirdi ki, onun əsarətinə Azərbaycan Milli Təhlükəsizlik Nazirliyinin həyata keçirdiyi silahlı əməliyyatdan sonra son qoyuldu. Qeyd olunub ki, sözügedən əməliyyat zamanı onu qaçıran şəxslərdən biri də öldürüldü. Düşünürəm ki, bax bu məqam mənim diqqətimi zəlb edən məqamdır. Düşünürəm ki, mənim qaçırılmağımda məsuliyyət daşıyan şəxslərin bəziləri Azərbaycanda yüksək vəzifədədirlər. Fikir ediniz mi dostlar? Adam deyir ki, məni qaçıranlar bu gündə məhsə başındadırlar. Necə ki, Hacı Məmmədoğlu məhkəmədə bir ifadəsi vardı. Hacı Məmmədoğlu deyirdi ki, mən əldəki 5 barmaqdan çöçələ barmağam. Bu Hacı Məmmədoğlu ifadəsidir. Baxın ha, yəni 5 qrup var, mənim kimi, mən çötələ barmağam. Yerdə qalan 4 qrup, böyük qruplar dururlar. Bunların başında da hansısa durur həmin qruplardan. Eyni sözü bu günlərim Zamirə Hacıyeva deyir. Düşünürəm ki, deyir, məni oğurlatdıranlar bu gündə hakimiyyətdədirlər. Gələcəkdə bunların üstü açılacaqdır. Ərəlbət açılacaqdır. Başqa variantı yoxdur bunun, dostlar. Mütləq açılacaqdır bunun üstü. Amma bu gün açılsaydı, daha yaxşı olardı, deyə mən düşünürəm. Qulu-qulu yazı ki, Vüqar bəy, bu qadının yaxşı türkülüyü də var. 90-cı illərdə milyonlar qazanmaq mümkün deyildi. Təbii ki, mümkün deyildi, qardaş. Kim deyir ki, mümkündür? Döyülüb, söysək də yenə düzdür deyib, yan gedirik. Kör olduq haqqımızı istəməyə. Cürətimiz, qüvvətimiz yoxdur bizim. Eldəniz Mehizadə yazı ki, Elman Rüstənovun yoldaşı vaxtı gələndə nə də yalanlar danışacaq, onu bir Allah bilir. Bu məsələ açılacaqdır. Elman Rüstəmovla da bağlı açılacaqdır.